Ənnəmə müəminunəllədin izə zikrəllahu vəcəlat qulubuhum Sual verilir ki, bizim evdən vaxtaşırı pul itir, evdəkilər dəy bilirəm götürmür. Ə, bu şər məxluqlar ola bilərmi? Yəni şeytanların işi ola bilərmi? Yəni alimlər buyurur ki, ola bilər. Ola bilər, ola bilər. Və ona görə də insan gərək hər bir şeydə bismillah desin. Yəni pulu da bir yerə qoyduğu zaman, yəni bismillahlə Allahın adı ilə qoyarsa inşallah toxunmaz. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm hər bir şeyi bismillah deməyi buyurmuşdur. Axşam qapını örtəndə və yaxud yəni paltar geyinəndə, çıxanda hər bir şeyə gərək insan bismillah deməsi Yəni insanın qorunmasına səbəbdir. Qorunmasına, yəni səbəbdir. Yəni çox vaxta, yəni belə problemlər, hətta sehrdi və yaxud da digər problemlərin ə, olması, gözdəymənin olması, yəni ə, asan bir zikirlərin və bəzən də elə bismillahı insan deməməsinə görə nə qədər problemlər insana, yəni üz verir. Və hətta Peyğəmbər sallallahu əleyhi və səlləm ə qabları belə bağlamağı buyurur. Qabları axşam. Ümumiyyətlə axşam barəsində bir hədis var ki, yəni ildə bir gecə vardır. İldə bir gecə vardır. O gecə xəstəlik nazil olur. Və hansı qab açıqdırsa, o o qaba o xəstəlikdən nazil ola bilər. Ona görə peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki, qabların ağzını örtün və tuluqların ağzını bağlayın. Yəni açıq qalmasın. Hətta qabların ağzını örtəcək bir şey tapmasanız belə bir çubuğu, yəni eninə bismillah deyərək qoyun. Və həmçinin adi qablarda belə o fikr yəni sələflər yəni əgər qabda bir su qalardsa, və açıq qalın açıq şəkildə qalarsa onun işməzdir, unutlu yardılar. Yəni ola bilər ki, yəni şeytan işinə tüpür və yaxud da digər yəni işlər görə bilər. Və eyni zamanda da pulun oğurlanması məsələsində də, yəni belə bir şeylər ola bilər, yəni mümkündür. Mümkündür. Yəni gələn insan səbəblərdən tutsun, xüsusən də e, belə bir halların baş verməsi, yəni o ailədə e, qeyri-adi hallar baş verirsə, gərək onlar zikrə daha çox sarılsınlar. Yəni belə bir şeylər var, e, yəni artıq, yəni biz onlarla özümüzü yormalı deyil, yəni onları fikirləşməli, necə olur, e, hardan gəldiklər, niyə başqalarının gəlmirlər belə fikirlər yox e, və sadəcə biz öz üzərimizə düşəni araşdırmalı, nə ilə biz qoruna bilərik. Yəni Allah Taala bizim qorunmağımız üçün bizə kifayət qədər silahlar verib sadəcə o silahlardan biz istifadə etmədiyimiz üçün yəni bu kimi problemlərlə qarşılaşıramız